Evvela her birinizi Allah-u Teala'nın selamıyla selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Sonra da Allah-u Teala'ya hem senalar olsun ki uzun bir zamandan sonra bizleri bir arada yığılışmaya müvaffak eyledi. Allah'a ne kadar hem sena etsek, şükürler etsek yine de azdı. Allah'a hamd olsun. Allah-u Teala her birimizi özünün sevip razı kaldığı kullarından etsin. Ve bu dünyada ahiretimizi kazandıracak bütün hayırlara bizleri müvaffak eylesin. Bugün danışmak istediğimiz mevzu güzel kardeşlerim, emanet mevzusudur. Emanet, ilk önce gelin emanetin tarifiyle tanış olaq. Emanet, emanet olunan her hansı bir şeyi sahibine istediği zaman sağ salamat, emin aman şekilde geri qaytarmaqdır. Emanet mevzusu ümumiyyətlə kardeşlerim çok geniş, büyük, əzəmətli bir mevzudur. Bu elə bir mevzudur ki az qalsın ki bütün şəriəti, bütün İslam dinini əhatə edir. Allahu Teala buyurur: İnna aradna al-amanata ala's-semawati wal-ardi wal-jibali fa-abayna an yahmilnaha wa ashfaqna minha wa hamalaha al-insan innahu zaluman jahula. Allahu Teala buyurur, biz emaneti, ibadeti, itaati, emir ve qadağaları ve İslam'ın başka hükümlerini, ehkamlarını göylere, yere, dağlara erz ettik. Onlar bu yükle yüklenmeden korkup imtina ettiler. Ama Allah'ın kaderiyle insan bu yükü taşıdı. Bu mesuliyetin altına girdi. Hakikaten insan oldukça zalim ve oldukça cahildir. Bazı tefsir alimleri bu ayet-i kerimede geçen zalim ve cahil sözlerini izah etmişler. Zalim sözünü izah etmişler ki hakikaten insan bu ağır yükün altına girmekle nefsine zulüm eledi. Cahil sözünü tefsir etmişler. İnsan hakikaten bu yükün mesuliyetini hissetmedi, dərk etmedi ve bu yüke yüklenip bu yükün ardınca gelecek neticeleri bilmedi, ondan bir haber oldu. Ona göre insan zalim ve cahil oldu. İbn Baz rahimehullah'tan bu ayetin tefsiri hakkında soruşmuşlar. Ki zikrettiğimiz ayetin tefsirini İbn Baz rahimehullah'tan soruşurlar. İbn Baz rahimehullah diyor ki emanet Allah'ın kulları üzerinde olan hakkıdır diyor. Allah'ın kulları üzerinde olan hakkıdır. Devam ederek değil ki onlara buyurduğu tevhidi ihlasla ona ibadet etmeleri ve başka onlara emrettiği vacibleri ve hemçinin qadağa ettiği, haram ettiği qadağalardan çekinmeleridir deyir. Ve emanet değildikte kulların kullar üzerinde olan hakları da deyir, hatta bura daxildir. Misal olarak deyir, valideyn hakları, qohumluq hakları, er-arvad arasında olan haklar ve ilahir buna daxildir deyir şeyh. Sonra şeyh sözüne devam ederek deyir ki, emanet Allah'ın emrettiği şeylerdir. Ve hemçinin qadağa ettiği şeylerdir. Allahu Teala'nın bize emrettiği şeyleri, vacibleri yerine getirmemiz, qadağa ettiği şeylerden çekinmemizdir deyir.
Ona görədir, bizlərə vacibdir ki, bizlərə əmr olunan əmanətləri Allahın istədiyi şəkildə dost doğru ona əməl edərək onu qoruyub saxlamağımızdır, deyir. Və sonra şeyx bu ayəti kərməni oxuyur ki, buyurur ki, Allahu Teala buyurdu. İnna Allaha ya'murukum en tu'addul emanati ila ehliha. Həqiqətən Allah sizə buyurduğu əmirləri, əmanətləri sahiblərinə dost doğru şəkildə əda edərək qoruyub salamat şəkildə sahiblərinə təslim etməyi sizə əmr etmişdir, deyir. Sonra şeyx başqa bir ayəti kərimənə dəlil gətirir ki, hansı ki Allahu Teala o ayəti kərimədə möminlərin cənnət əhlini vəsf etdiyi zaman, cənnət əhlinin sifətlərini zikr etdiyi zaman buyurduğu ayətlərdəndir ki, "Vallazinhum liemanatihim wa ahdihim ra'un." Allahu Teala Müminin surasında Müminin surasının başında cənnət əhlinin əlamətlərini, sifətlərini zikr eləyir. Və həmin sifətlərin içində də Allahu Teala bu sifəti möminlərə əmanət etdiyi bu sifəti zikr edərək buyurur ki, onlar o kəslərdir ki, cənnətin mirasçıları, cənnətin varisləri, onların sifətlərindən də biri odur ki, onlara əmanət olunanları qoruyarlar, dost doğru ona əməl edərlər, ona sahib çıxarlar və onu dost doğru şəkildə sahiblərinə əda edərlər. Və sonra şeyx İbn Baz rahiməhullah başqa bir ayəti kərimənə oxuyaraq əmanətin nə dərəcədə dəhşətli, əzəmətli və böyük olduğunu bizə bildirərək Qur'an-ı Kerimdən başqa bir ayəti kərimənə zikr edərək buyurur ki, Allahu Teala buyurur. Ya eyyuhallazina amanu la takhunullaha var-rasul ve takhunu emanatikum ve entum ta'lemun. Ey iman edənlər, Allah'a və Resuluna xəyanət etməyin. Allah'a və Resuluna xəyanət etməyin. Və sizə əmanət olunanlara belə bilə-bilə xəyanət etməyin. İnsan Allah'a və Resuluna necə xəyanət edə bilər? Allah'a Allah'ın buyurduqlarını yerinə yetirməməklə və qadağalarını, qadağa etdiyini, çəkindirdiyini etməklə Allaha bir insan xəyanət etmiş olur. Peyğəmbərinə necə insan xəyanət etmiş olur? Peyğəmbər sallallahu aleyhi və səlləmin bizə gətirdiyi xeyirləri və onun sünnəsinə tabi olmamağımızla və Peyğəmbər sallallahu aleyhi və səlləm bizə gətirdiyi şəriətini, dinini, onun bizə buyurduğu və etmiş olduğu şəkildə etməməyimiz ona xəyanət etmiş sayılırıq. Ona görə bu əmanət mövzusu, qardaşlarım, olduqca əzəmətli, olduqca məsuliyyətli və olduqca dəyərli və qiymətli bir mövzudur. Hər bir müsəlmanın üzərinə vacib olan mövzudur ki, Allahu Teala görəsən bizlərə nəyi əmanət etmişdir? Allah bizlərdən, yaratdığı qullarından nəyi istəyir? Nəyi bizlərə əmanət etmişdir? Gəlin indi bizə Allahu Teala'nın əmanət etdiyi bəzi şeylərlə tanış olaq. Əlbəttə ki, bugün biz Allahın izni ilə dərsimizdə Allahın bizə əmanət etdiyi şeylərdən bəzilərini və ya cüz'i bir hissəsini zikr etməyə çalışacağıq. Amma dediyim kimi, həqiqətən əmanət mövzusu dinimizdə olduqca böyük bir məfhumdur, böyük bir mövzudur və buna diqqətli olmağımız və bunu önəm verməyimiz və bunu qoruyub, saxlayıb, bu əmanətə dost doğru sahib çıxıb və sahiblərinə geri əmin aman şəkildə
təhvil verməyimiz, təslim etməyimiz lazımdır. Allahu Teala'nın bizə əmanət etdiyi şeylərin başında duran ən böyük və ən əzəmətli tövhid durur qardaşlarım. Çünki tövhid necə bizə əmanət olmasın ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Məkkə dönəmində 13 il əgər baxsaq görərik ki, 13 il Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Məkkə dönəmində insanlara tövhidi aşılamışdır. Onlara tövhidi öyrətmişdir. Tövhidi başa salmışdır. O qədər onlara tövhidi aşılamış və istəmişdir ki, tövhid onların qəlbində yer tutsun, bərqərar olsun və tövhid onların qəlbində sabit olsun. Və 13 il Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Məkkə dönəmində tövhidi onlara aşılamışdır və demişdir ki, Qulu, la ilahə illallah tuflihu deyin. La ilahə illallah deyin ki, xoşbəxt olasınız, qurtulasınız. La ilahə illallah. Allahdan başqa ibadət haqqı olan heç bir haqq məbud yoxdur. Bu kəlam insanın ağzının söylədiyi, dilin söylədiyi ən mübarək kəlimədir. La ilahə illallah. Və bu kəlimənin bizdən tələb etdiyi bəzi əmirləri vardır. Bu kəlimənin bizdən tələb etdiyi şərtləri vardır. Bu kəlməyə gərək insan, hər bir müminəm, müsəlmanam deyən insan gərək bu kəlməni dost doğru şəkildə anmasın, başa düşsün və əməl eləyib həyatında bunu yaşasın ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dediyi kimi də qurtulanlardan, nəcət tapanlardan olsun. Bu kəlam elə bir kəlamdır ki, bu kəlamsız, bu kəlməsiz cənnət yoxdur. Bu kəlmə elə bir kəlmədir ki, bu kəlmə cənnət qapılarının açarıdır. Allahu Akbar. Ona görə qardaşlar, bizlərə lazım olan odur ki, gərək bu kəlməni, tövhidi dost doğru öyrənək, ona əməl edək, aləmizə, övladlarımıza bu tövhidi aşılayaq və ətrafımızda olan müsəlmanlara bu kəlməni öyrətək. Və bu kəlmə elə bir əzəmətli kəlmədir ki, qardaşlarım, bu kəlmə Allahın sevdiyi olan qulları, peyğəmbərləri, aleyhimussalatu vəssalam onlardan və onların ardıcıllarından bizlərə miras qalan ən gözəl kəlmədir, qardaşlarım. Və tövhid haqqında danışmaq çox mübarəkdir və çox gözəldir. Biz tövhid haqqında danışsaq, nəinki günlər bizə, hətta ömrümüz belə yetməz ki, tövhid haqqında, tövhidin fəziləti haqqında danışmaq da ən fəzilətli və ən önəmli və ən savablı bir işdir. Bugün bizim danışmaq istədiyimiz mövzu isə əmanət mövzusudur. Bu mövzu üzərində və əmanətlərin başında duran ən önəmli və ən dəyərli mövzulardan da biri nə oldu? Tövhid əmanəti idi. Sonra bizə əmanət olunan şeylərdən ikincisi möhtərəm müsəlmanlar, namaz. Namazı dost doğru şəkildə əda etməyimizdir. Namaz həqiqətən Allahla qulun arasında olan bağlılıqdır. Namaz qulun, qul nə qədər namazla Allaha bağlılığını gücləndirərsə, Allaha qarşı olan sədaqətini, Allaha qarşı olan səmimiyyətini bildirir. Allahu Teala Qur'an-ı Kerimdə çox-çox ayət-i kerimələrdə namazı əda etməyi, namazı iqamət etməyi bizlərə əmr etmişdir. Allahu Teala buyurur: "Vaqimus salata və atuz zakata və rkəu ma'ar rakiin." Namazı iqamət edin. Zəkatınızı əda edin. Və rükü edənlərlə bərabər rükü edin, deyir Allahu Teala. Və bunun kimi namazın önəmli olması, namazın fərz olması və namazın Allahu Teala'nın bizlərə
buyurduğu emir olması bildiren Kur'an-ı Kerim'de oldukça çok sayıda ayet-i kerimeler vardır mühterem Müslümanlar. Ve hemçinin Allah-u Teala bizlere kamil surette dosdoğru şekilde namaz kılmağı emretmiştir. Bununla yanaşı Allah-u Teala bizlere öğretmiştir ki hakikaten kim namazı dosdoğru şekilde eda ederse hakikaten namaz onu fahişeli ve münker işlerden çekindirer. Allah-u Teala buyurur: "Utlu ma uhiye ileyke minel kitabi ve akimis salah. İnne's salate tenha anil fahşai vel münker." Sana kitabdan vehyolunanı oku ve namazı ikamet et. Hakikaten namaz fahişeli ve münker işlerden çekindirer. Bakın mühterem Müslümanlar, Allah-u Teala bize buyurur ki hakikaten namaz insanı fahişeli münker işlerden, pis işlerden çekindirir. Bazı insanlar sual verir. Deyir ki kardeşim, ben namazlarımı da kılırım, oruç da tuturam, sedeke de verirem. İmkan düştükçe salih emelleri de çok atmaya çalışıram. Bes neye göre ben yine hatalara, günahlara düşürem? Bu insana cevap olarak o deyilir ki, kardeşim sen bir özüne kayıt, özüne fikir ver ve ettiğin emellere dikkat et. Allahu Teala la yuhlifullahul mi'ad. Allahu Teala asla vaadine hilaf çıkmaz. Eğer Allahu Teala Kur'an-ı Kerim'de buyurursa ki hakikaten namaz insanı fahişeli ve münker işlerden çekindirir, elbette ki eledi. Hakikaten namaz fahişeli ve münker işlerden çekindirir. Ama hansı namaz? Nece kılınan namaz? Bir insan namaz kılırken hemen bu borcu birce ödeyeyim, bir tez birce kılın bu namazdan canım kurtarsın. Bu namazı dosdoğru şekilde eda etmek değil. Namazı dosdoğru şekilde eda etmek, onun rükünlerini, vaciblerini, müstehablerini, sünnelerini dosdoğru şekilde eda etmek ve namaza başladığın zaman huşu'la Allah'ın senden istediği şekilde ve Peygamber sallallahu aleyhi ve sellemin eda ettiği şekilde eda edersense onda o namazı dosdoğru eda etmiş olarsan, eğer namazı dosdoğru eda etmiş olarsansa ve Peygamber sallallahu aleyhi ve sellemin buyurmuş olduğu şekilde eda edersense ki nece ki Peygamber sallallahu aleyhi ve sellem buyurur: "Sallu kema ra'aytumuni usalli." Namazınızı kılın, nece ki görürsünüz men kılıram. Eğer o şekilde namazı eda edersense elbette ki namaz seni fahişeli ve münker işlerden çekindirer. Bir de ki insan namaz kıldığı zaman, ya namaza başladığı zaman ağlıyla heşterhana gidip şabalıt vurup gelmemelidir. Veya heşterhanda olmamalıdır fikri, ağlı fikri. Namaza durduğu zaman bilmelidir ki Rabbinin karşısında durur. Bu hak Allah'ın hakkıdır. Bu eğer mene emir olunupsa bu mene emanetti. Ben bu emanete sahip çıkmalıyım. Ben bu emaneti dosdoğru eda etmeliyim. Bu mene Rabbimin emanetidir. Ben bu emaneti koruyup saklamalıyım ve buna göre sorgu sual hesap olunacağım. Buna göre sorgu sual olunacak mühterem Müslümanlar. Namazdan canım kurtarsın diye veya onu bir eda edeyim, tez bazar kurtarım diye böyle namaz kılmak olmaz. Böyle namaz kılmak olmaz kardeşler. Ve ümumilikte bütün ibadetler, her hansı bir ibadete girdikse o ibadetlerin rükünlerini, vaciblerini, müstehablerini bacardığımız kadar yerine getirmeliyiz. Allah tevfik versin. Üçüncü emanet odur ki kardeşlerim, vede, ved verip vede vefalı olmak. Vede hilaf çıkmamak. Çok teessüfler olsun ki, demirem, ümumiyetle bu son zamanlar vede verip vede hilaf çıkmak oldukça çoğalmış ve insanlar bu mevzunu oldukça hafife almışlar.
Bakın Peygamber sallallahu aleyhi ve sellem bir mühteşem hadis-i şerifinde böyle buyurur. Ayetul münafiki felâf. Münafikin alametleri üçtür. İzâ haddese kezebe. Danıştığı zaman yalan danışar. Ve izâ va'ade ehlef. Vaad verdiği zaman vaadine hilaf olar. Ve izâ tumine khân. Ve ona bir şey emanet teslim oldukta o emanete hıyanet eder diye buyurmuştur Peygamber sallallahu aleyhi ve sellem. Peygamber sallallahu aleyhi ve sellemin bu hadisi şerifiyle bizlere demek istediği odur ki bu mevzuya oldukça dikkat edin. Bu mevzu o kadar korkulu bir mevzudur. Yalan danışmayın. Yalan danışmayın. Vaade hilaf çıkmayın. Vaade hilaf olmayın. Size emanet tapşırıldığı zaman emanetlere hıyanet etmeyin. Eğer biz bu şeyleri etmerikse hakikaten Müslümanların Müslümanlara yaraşan en güzel sifatlerle sifatlenmiş olarak. Ve Avf ibn-i Nu'man radıyallahu anhu güzel deyir. Deyir ki cahiliye dönemindedir insanın susuzluktan ölmesi söz verip onu emel etmemesinden daha hayırlıydı. Cahiliye döneminde İslam'la bunlar İslam nimetlenmeyipler. Bunlar hele İslam'a girmemiştiler. Deyir ki o dönemde bir insanın susuzluktan ölmesi söz verip emel etmemesinden daha hayırlıydı deyir. Allahu Ekber. Sonra emanet sir emanettir. Hakikaten sirri açmak hıyanet olmakla yanaşı o Müslümanına eziyet verdiğin için sirrini açtığın Müslümana eziyet verdiğin için de haramdır kardeşler. Peygamber sallallahu aleyhi ve sellem bir hadis-i şerifinde buyurur. Bir kişi seninle sohbet eder. Sonra dönüp giderse o sana emanettir deyir. Bir kişi seninle sohbet eder. Sonra dönüp giderse bu sana emanettir deyir. Ona göre kardeşlerim ve günümüzdeki lageyit yanaştığımız mevzulardan da biri Müslümanların bir Müslüman kardeşlerinin sırrını açmalarıdır. Ve soruşanda ki, deyende ki kardeş, sen niye bunu danıştın? Niye bunu yaydın? Deyir ki kardeş, sen bana dememiştin ki bu sirdir, bu emanettir, aramızda kalsın. Hayır, o insan seninle danıştıysa, seninle iki neferin arasında söhbet olduysa, mümin mümin için itibarlıdı. Mümin mümin için güvenilirdi. Sen güvenildiği insanın güvenini öldürürsen, sen sana itibar olunanı itibarsızlaştırırsan, özüve olan güveni itirirsen, bu olmaz kardeşler. Şart değil ki o sana desin bu aramızda olan sirdi, emanetti. İsteyir sana desin, isteyir demesin. İki neferin arasında söhbet olmuşsa bunu üçüncüye danışmak olmaz. Çünkü bu emanettir kardeşler. Bakın İmam Malik rahimehullah rahmetullah rahimehullahu rahmeten vasi'a deyir ki biz öyle insanlara rast geldik deyir. Onların ne aşkarlakları ne de gizlinde olan hataları kalmıştı. Niye? Çünkü deyir onlar deyir insanların ettiği eyipleri danışır, onların kusurlarını, seflerini insanlar arasında yayırdılar. Ve ona göre özlerinin sirleri aşkara çıkmıştı. Ama deyir bize deyir ele insanlar da rast geldi ki onların da diğer insanlar kimi hataları var idi deyir. Ama deyir onlar insanların eyiplerini, seflerini, nöksanlarını, küsurlarını gizlettiklerine göre Allahu Teala dedir onların eyiplerini, nöksanlarını,
xataları və qüsurlarını deyir gizlətdi. Gəlin görək Allahu Teala'nın bizə əmanət etdiyi başqa nələr vardır? Bizə Allahu Teala'nın əmanət etdiyi şeylərdən də biri bədən üzvlərimizdir möhtərəm müsəlmanlar. Demək sən sənə əmanətsən. Ona görə özüvə sahib çıx. Bədən üzvlərinə görə soruşulacaqsan, gözlərini qoru, qulaqlarını qoru, dilini qoru, əllərini qoru, qəlbini qoru, ayaqlarını qoru və beləliklə bütün bədən orqanlarını, bədən üzvlərini qoru və bil ki, bu Allahu Teala'nın sənə verdiyi nemətlər olmaqla yanaşı sənə verdiyi əmanətdir və bu əmanətdən sən soruşulacaqsan. Allahu Teala belə buyurur: "Və la taqfu ma leysa laka bihi ilm." Səndə bir şey haqqında məlumatın olmadığı bir şeyin dalınca getmə. Elmin olmadığı şeydə bir danışma. Elmin olmadığı bir şeydə əməl etmə. Məlumatın olmadığı bir işin dalınca getmə. İnnes sem'a, həqiqətən qulağın da, vel basara, gözün də, vel fuadə, ağlın və qəlbin də, kullu ulaika kana anhu mes'ula, bunların hamısı etdiklərinə görə hesab olunacaqdır. Ona görə qardaşlarım, gözlərinizi qoruyun. Gözlərinizi Allahın haram buyurduğu şeylərdən qoruyun. Qulaqlarınızı qoruyun. Qulaqlarınızı Allahın haram buyurduqlarından qoruyun. Dilinizi qoruyun. Dilinizi Allahın sizə danışmağı haram etdiyi şeylərdən qoruyun. Özünüz özünüzə yazığınız gəlsin. Və özünüzü öz əlinizlə təhlükəyə atmayın. Özünüzü öz əlinizlə həlakə sürükləməyin. Və beləliklə özünüzə, bədən üzvlərinizə sahib çıxın. Baxın, salih sələflərimiz bədənlərini, özlərini necə qoruyardılar? Onlardan biri gecə namazına durar, o qədər namaz qılardı ki, ayaqları şişərdi və ayaqlarına vuraraq belə deyərdi: "Ey pisliyə meyledən Allaha ibadət etməyə mane olan ayaqlar, Allah səni ibadət etmək üçün yaradıb." deyər və namazlarına, ibadətinə davam edərdi. Sələflərimiz özlərini belə hesaba çəkiblər. Sələflərimiz özlərini belə qoruyublar. Sələflərimiz Allahın onlara əmanət etdiyi şeylərə bu dərəcədə diqqətli olublar. Bu dərəcədə o əmanətləri qoruyub onlara sahib çıxıblar möhtərəm müsəlmanlar. Baxın, özünü qoruyan, bədən üzvlərini Allahın onlara haram etdiyi şeylərdən qoruyan insanlara cənnətdə veriləcək mükafatlardan da öncə Allahu Teala onları ölüb qəbirə daxil olduqları zaman qəbirdə belə mükafatlandıracaqdır. Bəli qardaşlarım, bədən üzvlərinizi qoruyun, əllərinizi qoruyun, əllərinizi harama uzanmaqdan qoruyun, əlinizlə xeyir işlər eləyin, sədəqə verin, xeyir olan işləri eləyin. Bəli qardaşlarım, dilinizi qoruyun, dilinizlə Allahın sevib razı qaldığı mübarək kəlamını oxuyun, Qur'anı oxuyun. Gözlərinizi ancaq halal olan yerlərə baxın. Qulaqlarınızı ancaq halal olan şeyləri dinleyin. Ayaqlarınızı qoruyun. Haram olan yerlərdən qoruyun. Haramlara yox, əksinə məhcidlərə ibadət etmək üçün o addımları məhcidə ibadət etmək üçün atın. Baxın, əgər Peyğəmbər sallallahu aleyhi və səlləm bir möhtəşəm hədisi şərifində belə buyurur: Adəm övladı qəbirdə dəfn edildiyi zaman, qəbrinə dəfn olunduğu zaman, əgər deyir əzab ona başı tərəfindən gələrsə, onun oxuduğu Qur'anı deyir o əzabı dəf eləyər. Əgər deyir əzab ona deyir əlləri tərəfindən gələrsə, verdiyi sədəqə, verdiyi sədəqələr o əzabı dəf eləyər. Əgər deyir əzab onun ayaqları tərəfindən gələrsə,
məhcidə atdığı addımları onun o gələcək əzabı dəf eləyər. Allahu Akbar. Allahu Akbar. Mə əzaməl İslam. İslam nə əzəmətlidir. Allahu Akbar. Allahu Teala bizi özünə ibadət etməyi, özünə qulluq eləməyi, özünün bizə əmanət buyurduğu şeyləri qoruyub saxlamağımızı əmr etdiyi kimi və kim də özünün əmanətlərinə sahib çıxarsa, qoruyarsa, ona dost doğru şəkildə davranarsa, onun müqabilində onu həm bu dünyada, həm bərzax aləmində, həm də axirətdə mükafatlandıracağını bizə vəd edir. Allahu Akbar, mə əzaməl İslam, İslam nə əzəmətlidir. Və həmçinin əmanətlərdən Qur'an əmanəti möhtərəm müsəlmanlar. Qur'an əmanəti. Əziz qardaşlarım, Qur'anın nazil olmasının ən əzəmətli, ən fəzilətli, ən dəyərli, ən qiymətli hədəfi, qayəsi Allahu Teala'nı təvhidlə təkləməyimizdir. Allahu Akbar. Qur'an bizə nə üçün nazil olub? Allahu Teala'nı tək tutaraq ona ibadət etməyimizi davam etməyimiz üçün. Və həmçinin Qur'anın bizə nazil olmasının səbəblərindən də biri Allahın dinini dost doğru şəkildə Allahın bizdən istədiyi, sevib razı qaldığı şəkildə əməl etməyimiz və onu yaşayıb yaşatmağımız üçün nazil olmuşdur. Və həmçinin Qur'an bizə Peyğəmbərimizi tanıtmış və Peyğəmbərə itaat etməyimizi, onun sünnəsinə bağlanmağımızı, dünya və ahirət xoşbəxtçiliyimizin Allaha dost doğru təvhidlə ibadət etməyimizdə və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olaraq o yol üzərində sələflərin getmiş olduğu şəkildə gedərək, tabi olaraq, onların əməl etmiş olduğu şəkildə əməl edərək, onların öyrənmiş olduqları şəkildə öyrənərək, onların dəvət etmiş olduğu şəkildə dəvət edərək yürüməyimizi bizə öyrətmək üçün nazil olmuşdur. Allahu Teala buyurur: "Vəmə ətəkumur rasulü fəxuzuhu." Allahın elçisi sizə nəyi gətirirsə onu götürün. "Vəmə nəhəkum anhu fəntəhu." O sizi nədən çəkindirirsə ondan çəkinin. Baxın möhtərəm müsəlmanlar. Allahın kəlamı gecə və gündüz onu oxuyaraq içindəkilərə əməl edərək Allah'a yaxınlaşmağımız üçün nazil olmuşdur. Qur'an həqiqətən, Qur'an uca Allah'ın kəlamı olub, dilin oxuduğu ən gözəl və ən əzəmətli kəlamıdır. Qur'anı tərk etmək, onu oxumağı və ona əməl etməyi tərk etməklə olur. Qur'anı tərk etmək, onu oxumağı və ona əməl etməyi tərk etməklə olur. Ona görə, əgər insanın qəlbində iman artarsa, onun sevdiyi, bilirsinizmi nə olur? Əgər bir insanın imanı artarsa, onun sevdiyi, o olur ki, Uca Allahın kəlamını oxusun. Allah bizi özünün sevib razı qaldığı qullarından eyləsin. Amin. Amma bizlər isə Qur'an oxumaq ibadətini çox təəssüflər olsun ki, adət halına salmışıq. Qur'anı yalnız Ramazandan Ramazana əlimizə alır, onu oxuyuruq. Çünki niyə? Başqa digər vaxtlarda Qur'anı parçalara bükür. Onu ya servant və ya rəflərdə saxlayır. Nə zaman Qur'anı əlimizə alırıq,
O zaman Kur'an'ı elimize alırız ki Allah bizi ıslah etsin. O Kur'an'ın üzerinden tozu temizlemek için. Kur'an'ın üzerinden tozu temizlemek için değil. Kur'an'ı açıp okumak için gerek elimize alak. Onun içinde yazılanları okuyup anlamak için. Onu başa düşmek için. Dost doğru şekilde ona emel etmemiz için gerek Kur'an elimizde olsun. Allah bize, alemize, evladlarımıza ve cemi Müslüman bacı kardeşlerimize Kur'an'ı dost doğru şekilde anlamayı, ona emel etmeyi ve ona güzel şekilde davet etmeyi, hikmetle ona davet etmeyi müvaffak eylesin. Amin. Ve hemçinin emanetlerden de biri vakt emanettir. Vaktin korunması. Peygamber sallallahu aleyhi ve sellem bir hadis-i şerifinde buyurur. Ni'metani mağbunun fihima kesirun minen nas. İki nimet vardır ki insanların çoğu bu iki nimetin değerini bilmirler. Veya bu iki nimeti değerlendirmirler. Gafildirler. Es-sihhetu vel-ferag. Sağlamlık ve boş vakt. Hakikaten kardeşlerim, bizim bu dünyada boş vaktimiz oldukça çoktur. Gerek biz vaktimizi boşa geçirmeyek. Vaktimizi koruyak. Çünkü salih seleflerimiz vaktlarına değer vermiş. Vaktlarını korumuşlar. Bakın İmam Şafii rahmetullah diyor ki el vaktu kesseyf izâ lem tekta'hu kat'ak. Vakt diyor kılınç kimidir. Eğer sen onu kesmezsense o seni keser. Beyli kardeşlerim, eğer bir insan vaktini Allah'ın sevip razı kalacak olan şeylerle doldurmazsa o vakti onun asiliklerle, günahlarla dolar ve günahlarla evaz olunar. Allah korusun. Ona göre gerek vaktimizin değerini bilek. Vaktimizi koruyak. Vakt kızıldan daha kıymetlidir kardeşlerim. Ali İbni Ebi Talib radıyallahu anhu çok güzel buyurur. Deyir ki hakikaten dünya geldi gederdir. Artık deyir o geride kalmıştır. Ahiret ise deyir karşıda bizi gözleyir. Bunların her ikisinin deyir ehli vardır. Dünyanın da ehli vardır. Ahiretin de ehli vardır. Sizler dünya ehlinden değil, ahiret ehlinden olun deyir. Yani ahiret için çalışanlardan, vaktini hayır olan işlerle meşgul edenlerden olun. Salih emellerle dolduranlardan olun ki ahirette yüzünüz ak olsun. Sonra sözüne devam ediyor. Ali radıyallahu anhu deyir ki bugün emel var, sorgu sual olunmursunuz. Sabah sorgu sual var ama emel eleyebilmeyeceksiniz. Ona göre dikkatli olmamız lazımdır. Boş vaktimiz mi var? Gerek o vaktimizi Allah'ın sevip razı kalacağı şekilde doldurak veya geçirek. Vakt emanettir mühterem Müslümanlar. Vaktini koru ve hayır işlere sarf et ki vaktini koruyanlardan olasan. İbn-i Hüseyin rahimehullah Nâziat suresinin tefsirinde buyurur. Neçe neçe insanlar oldu ki diyor evlerinden avtomobillerle çıktı ama evlerine geri kerekte kayıttılar. Yani tabutta geri kayıttılar. Neçe neçe insanlar oldu ki diyor ailesine zeng vurarak dedi ki mene seher veya şam yemeğini hazırla. Ama gelip deyir o yemeği yemeye yetişmediler. Neçe neçe insanlar oldu. Seher evden çıktıkları zaman düğmelerini paltalarını özleri giyindi. Düğmelerini özler bağladı. Ama deyir onların paltalarını o düğmelerini meyit yuyan cenaze yuyanlar açtı. Allahu Akbar.
Kim diye bilər ki, mənim bu dünyada hələ vaxtım var, hələ mənim ölümümə çox var, hələ mən cavanam, hələ mən nə gün görmüşəm ki, hələ mənim görəsi günlərim qarşıdadır. Xeyr, sələflərdən biri deyir, əgər bir insan desə ki, deyir, mən sabah ölərəm, o deyir, hələ ölümün həqiqətini anlamamışdır. Bir saniyə sonraya bizim qarantimiz, zəmanətimiz yoxdur. Ona görə diqqətli olmalıyıq. Vaxtımızı Allahın sevib rizasını qazandıracaq işlərlə vaxtımızı keçirməliyik ki, qiyamət günü Allahu Teala'nın qarşısında kaş ki, kaş ki deyənlərdən olmayaq. Əgər qiyamət günü xeyir işlərlə məşğul olub, salih əməllər eləyən insanlar peşmançılıq çəkəcəklərsə, onda görün, vaxtlarını boş-boş işlərlə məşğul eləyən insanların halı necə olar? Ona görə nə qədər gec deyil, nə qədər ölüm bizə yaxalamayıb, nə qədər bizim vaxtımız var, gərək vaxtımızın dəyərini bilək, vaxtımızın qiymətini bilək. Baxın, Təmim Dəri rahimə radiyallahu anhu, Təmim ibn-i Əvsini Dəriyyə radiyallahu anhu hər gün durar, gecə namazını qılardı. Bir gün gecə namazına dura bilmir. Təmim ibn-i Əvsini Dəriyyə deyir, bir il gecə yatmır ondan sonra. Bir il nəfsini cəzalandıraraq. Və gecə ibadətdə durur. Ey nəfs, bir gün məni qoymadın. Bir gün məni gecə namazından alıqoydun. Mən səni bir il yuxusuz qoyuram. Nəfslərini belə mühasibəyə elərdilər bunlar. Vaxtlarını belə qoruyardılar ibadətdə, itaətdə. Gəlin onda baxaq bizlərin vaxtımızı nəyə sərf edirik. Gəlin onda baxaq görək özümüz biz vaxtımızı necə keçiririk. Biz vaxtımızı Allahu Subhanahu ve Taala'nın sevib razı qalacağı şəkildə mi vaxtımızı keçiririk, yoxsa boş-boş işlərlə? Boş-boş işlərlə, faydası olmayacaq işlərlə mi məşğuluq? Ona görə deyir, vaxtın qədrini də deyir, gərək vaxtında biləsən. Vaxtın qədrini gəyək vaxtında biləsən. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm bir mühtəşəm hədis-i şərifində buyurur: İğtənim xamsən qablə xams. Beş şey gəlmədən öncə beş şeyin dəyərini, qiymətini bilin. Şəbəbəkə qablə haramik. Qocalmamışdan əvvəl gəncliyin. Səhhətəkə qablə səqamik, xəstələnməmişdən qabaq sağlamlığın. Qinəkə qablə fəqrik, kasıblaşmamışdan qabaq varlılığın, zənginliyin. Fərağikə qablə şuğlik, bir işlə məşğul olmadan öncə boş vaxtın. Və beşinci də deyir və beşincisi bütün bu dördünü özündə cəm eləyir, əhatə edir və deyir ki, həyətəkə qablə məutik, ölüm səni yaxalamadan öncə həyatının dəyərini bil. Gəlin baxaq bizlər bunların hansına sahib çıxmışıq, hansının dəyərini bilmişik. Bunların hərəsi özü özlüyündə bizlərə əmanətdir. Gəncliyimiz bizə əmanətdir. Sağlamlığımız bizə əmanətdir. Boş vaxt bizə əmanətdir. Zənginlik bizə, bu gün maddiyyət, imkaniyyət varsa əlimizdə bizə əmanətdir. Və həyatımız bizə əmanətdir, möhtərəm müsəlmanlar. Gərək bu şeylərə sahib çıxaq. Bu şeyləri qoruyaq. Lazımınca, layiqincə, Allahın istədiyi şəkildə həyata keçirək ki, bizə buyurulan əmanətləri qoruyanlardan olaq ki, Allahu Teala'nın qarşısında üzü ağ olan qullarından olaq.
Ve sonda artık bizler bildik ki Allah'ın bize emrettiği bütün vacipler ve kadaga ettiği bütün kadagalar emanettir. Bizler bunları korumağa mesuluk, mecburuk ki koruyak, sahip çıkak ki emaneti sahibine doğru düzgün şekilde, emin aman şekilde teslim edek. Ve Allah-u Teala'dan istiyorum sonda, Allah-u Teala bizi eşitip faydalanan kullarından etsin. Allah-u Teala bize bizden talep ettiği bu emanetleri koruyup ona sahip çıkmağa müvaffak olan kullarından olaq. Allah-u Teala'nın sevip razı kaldığı kullarından olaq. Allah-u Teala'nı çok zikreden ve Allah-u Teala'ya çok şükür eden kullarından olmağa Allah bize nasip etsin. Allah-u Teala'dan istiyorum ki Allah-u Teala bizi her bir sözümüzde ve emelimizde İhlas'tan ve Peygamber sallallahu aleyhi ve sellemin sünnesinden ve selef-i salihinin yolundan bir göz kırpımlığında bile ayırmasın. Vallahu teala e'la ve e'lem ve sallallahu ala nebiyyina ve sellem. Subhanekallahumma ve bihamdik neşhedü en la ilahe illa ente nestağfiruke ve netubu ileyk. Allah razı olsun. Allah razı olsun.